Bizim Vasifə sizi işə sala bilər. Azər, düz təqdim etdim. Vasiflə işə düşdü. Bəli, işə düşmək istəyirsinizsə, o zaman Vasifi izləyin, görün, bu səfər Vasifsizsin, diqqətinizi necə cəlb edib. Bu arada, qoxmayan, Vasifə həqiqətən də yıxılıb. Ehtiyatlı olun və izləyin, baxın. Yenə şəhərdəyəm, gəlmişəm insanları işə salmağa, amma bu dəfə salacağım mövzu... Amma mövzumuz var, ha. Maraqlıdır. Siz yıxılanda sizə ayağa qalxızan var mən? Siz yolda gedəndə kimisə görmüşsünüz, yıxılıb kömək eləmişsiniz? Hələ ki, ilə şəhər rast gəlməmişəm. Dən kömək eləyim də. Uydu, kömək, kömək. Böyüklər eləmişəm, yaxınlara belə, necə deyim, yaşlı olanlara belə, cavanlara çox təşə eləmirəm. Uydu, qısım. Eşəsəsən, yaxşıdır xala, yaxşıdır, çox sağ ol. Təşəkkür edin. Əkbər, sən yıxılmışsan heç? Yıxılmış abi, hər dəfə bir dəfə. Hər dəfə bir dənə yıxılıram. Köməkdən olmayı. Bəs siz... Mən yıxılana kömək eləmişəm. Necə kömək eləmişsiniz? Nəsə, qaldırmışam ayaqda. Kömək eləyədim. Çox sağ olun, təşəkkür edirəm, bağışdım. Thank you. Sonda isə sözüm o olacaq ki, sözün hər iki mənasında əgər yıxılan gördünüzsə, kömək etməyi unutmayın. Gələn işə düşdükdə, görüşərik.